bəzilərdə deyir, Allah bilirdi mən cəhənnəmə gedəcəm, niyə yaraddı mənə? Cəhənnəmə sən özün güclə gedirsən, Allah səni göndərmir ki cəhənnəmə. Dünyanın maddi ləzzətlərinin dibinə düşsə o adam, gəlib düşsün ki, kək sən olmayaydın, bu ləzzətləri görməyaydın, olmayaydın da gəlməyaydın dünyaya. Adamın gözü çıxardı, necə yəni olmayaydın? Səmimi də öyrə, səmimi demir ki, aşağı, Allah bilir cəmən cəhənnəm. Hamı olmağı istəyir, var olmağı hamı istəyir. Səmimi demir. Bu eşişlətin içində ona deyilən ki, kək sən olmayaydın, ləzzətləri də dadmıyor. Nə deyər, adam gözü çıxardı, necə olmayaydın? Olmağı istəyir axı, var olmağı sevir. Hamı var olmasa. Qərəz üzündəndir ki, Allah bilirsə mən cəhənnəmə gedəcəm, niyə mən yaratdım? Amma yaranmağı hamıdan çox istəyir. Hədisdə var, heç bir savadın olmasa belə aç Quranı ayələrə baxdı. Heç bir savadın yoxdur, Quran oxuya bilmirəm. Cavanlar haqq deyil, cavanlar zəhmət çəksin, Quran öyrənsin. Qeyd olunur, aç Quranı ayələrə baxdı. Həm gözünü tapar, həm sağ qazanırsın. Xülasə çalış bütün vasitələrdə görsənəsən. Əsəbbit li qədəməsi gidin necəmə Əli Hüseyin və əsab olmasın. Sabit elə mənim ayaqlarım İmam Hüseyin və onun sahabələri ilə bilmirdim. Bu sahabələrin bir sıra xüsusiyyətləri var idi ki, ona görə imam öyrədir bizə, onlarla bir ola, onlarla bir ola, bu dövrdə də imam var, onlar kimi ol ki, kömək eləyəsən o imama. Onlarla bir ol, yəni onlar kimi ol. Peki İmam Hüseyin deyir, sonra onun darıca başqa imam gələcək, onun darıca başqa imam gələcək, o səhabələrdən o imama da lazımdır. O cür səhabələrdən indiki imama da lazımdır. Ona görə deyirsən və səbbirli qədəməsin ki, indəkə Məhəl Hüseyin və əshab-ı Hüseyin. Mənim ayaqlarımı əshab-ı Hüseyinlə sabit edək. Allah-ı amin. Niyə əshab-ı Hüseyinlə? Çünki o Hüseyinin ofşarları var. Zeynül Abidin var, Muhammed Baqir var, Cəfər Sadiq var, Hüseyin Kazım var. Əli İbn-i Musər Rıza var, İmam Cavad var, İmam Hadi var, İmam Həsən Əskəri var, İmam Mehdi Sahibə Zəman var. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Bu İmam Hüseyin'in şəriklərini saydıq. Bu imamlara da o əshabdan lazımdır. O əshabdan lazımdır, ay baba. Bunların xüsusiyyətlərini bir neçə